İndi haqqında danışacağımız şəxs xalçaçılıqla məşğul olur. Qazax rayon sakini 60 yaşlı Gülüstan Qurbanova toxuduğu portret xalçalarla məşhurlaşıb. İnsan simasının xalça üzərinə köçürülməsi böyük zəhmət tələb etsə də, o bu işin öhdəsindən məharətlə gələ bilir. Qazax rayon sakini Gülüstan Qurbanova 42 ildir ki, xalçaçılıqla məşğul olur. Müsahibim deyir ki, 18 yaşından bu sənətin sirlərinə yiyələnib. O, naxışlı xalçalarla yanaşı portret xalçalarda toxuyur. Portretlerin toxunması çətin olmaqla yanaşı, incəliklərin çoxluğu ilə seçilir. İncəlikləri çoxdur. Bunu millimetrovkada çıxartdırırıq. Bu rəngləri şəklə baxıb özüm bilirəm. Kölgə rəngi, bunlar kölgə rəngləridir. Biraz bir-birinin fərqli rənglər veririk ki, bunlar bir-birinə seçilsin. Dəqiqlik lazımdır. Zərgər dəqiqliyinlə işlənilir. Gərək elə incə toxuyasan ki, bu şəkli ala biləsən. Qəhrəmanım deyir ki, portret xalçaların toxunması diqqət və zəhmət tələb edir. Bu cür xalçaların toxunması və saplarının seçilməsi də fərqlidir. Portret sıx toxunur, nazik toxunur, incə iplərlə sapları onların incədir. Ancaq başqa xalları, gəbələri toxuyanda onların həm ərişləri qalın olur, içini keçmələr, arğaçları o da qalın olur. Onlar artım daha çox olur, amma bunda çox incə olur. Ona bu işdə həyat yoldaşı da kömək edir. Habil Qurbanov portret xalçaların eskizini çəkir və ölçülərini qurur. Foto şəkilləri böyüdürük, ülgülər deyək də belə. Və o ülgülər də, yəni ki, o setkalar da onun üzərinə qoyulur. Sonra da ki, yeni bir götürmüş şahısda həmin o damalar işlənir. Yəni ki, hər dama bir ilmə hesab olur. Xalçaçı qadın Prezident İlham Əliyevin, Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayevin, xalq artisti Arif Babayevin və başqalarının da portretlərini toxuyub. Toxuduğum şəkillər çoxdur, amma şəkillərin əsrlərini vermişəm, bizdə qalan çeşinləridir, eskizləridir. Mən bunları yığıb saxlayıram, amma əsrlərini özləri aparırlar. Gülüstan Qurbanovanın əl işlərinin sorağı Azərbaycanın hüdudlarından kənarda da yayılıb. 2011-ci ildə xarici ölkələrdən birində nəşr olunan jurnalda xalça toxuyan qadının yaradıcılığından bəhs edilib. Sənəti ilə dillər əzbərinə çevrilən qəhrəmanımın indi bir arzusu var. Əsərlərindən ibarət sərgi təşkil etmək.